Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə hündüşka ballarının qızıl baxılma qaydasını danışıb məlumat vermək. Deməli, əziz izləyicilər, kanalımızda var idi bu haqda bir neçə video. İndi isə istədim, belə deyim, yenisini sizinlə paylaşım. Video keçməmişdən öncə artıq dərəcədə sizdən xahiş edərdim ki, əgər kanalımıza abunə deyilsinizsə abunə olun. Videolarımıza da artıq dərəcədə xahiş edərdim ki, like qoyun. Belə, indi keçən əziz izləyicilər hündüşkaların balalarının qızıl baxılma qaydasına. Deməli, əziz izləyicilər, mənim kanalımda var. İlk öncə istiliyi haqda danışmaq istədim. Orada sırf qrafik yazılıbdır. Yəni, ilk günündən böyüyənə kimi neçə dərəcə isti olmalıdır, o haqda danışıb məlumat vermək istəməzdim. Yəni, video vaxt getməsin. Yəni, girib orada baxa bilərsiniz. Deməli, əziz izləyicilər, hündüşka balası çıxdı. Onu indi anadan baxacaqsınız və yaxud özünüz tək baxacaqsınız. Deməli, hündüşka balasını gətirirsiniz, yerini ilk öncə isti eləməlisiniz. Birinci günü ona heç nə verməyə bilərsiniz, yəni çıxandan sonra. İkinci günü ucu başlayıb, çünki o yumurtanın sarısını yeyir deyə, onun belə udur deyə, onun mədəsində qalır. Ona görə ehtiyac yoxdur onlara nəsə verməyə. İkinci günündən isə əziz izləyicilər, soğutma yumurtanı bişirib, sürkəşdən keçib, xırda-xırda eləyib qabaqlarına qoya bilərsiniz. Ondan sonra bir də başlanğıc yemi, yəni maya yemi, 1 manat 20 qəpikdir nədir? Ondan alıb, belə deyim, qabaqlarına tökə bilərsiniz ki, həm yumurtanı yesinlər, həm də ona öyrəşsinlər. Yəni, yemini bax belə verirsiniz. Və yemini ondan sonra şu 3 gün, 5 gün o maya yemini verəndən sonra şəkərli yemin xırdasına keçsiniz. 2 ayına kimi də ondan verib, 2 ayından sonra granula yeminə keçə bilərsiniz. Təbii ki, əgər imkan varsa, çünki belə deyək, bəzi hündüşkalar çox yeyir, bəzilərində də imkan olmur. O da baha yem olduğundan 2 ayına kimi, yəni ən azı ondan verin. 2 ayından sonra buğda yarmasını zadı, belə deyərdim, göylə zatla qatın, verin. Ondan sonra əziz izləyicilər, hündüşkalara şüyüd doğrayın qabaqlarına. Hündüşka çünki şüyüdü çox sevir. Digər göylərdən elə verməyin, yəni kişnir satı yox, şüyüd verin. Ondan sonra əziz izləyicilər, soğan, yaşıl soğanı xırda-xırda doğrayın. Hündüşka həm də soğanı çox sevir. Ondan verə bilərsiniz. Ondan sonra isə əziz izləyicilər, əgər istəyirsiniz hündüşkanız daha da yaxşı, belə deyim, həm inkişaf eləsin, həm belə deyim, sağlam olsun. İndi çoxu kət yerində olur, ağartı olur. Süzməni götürürsünüz, əziz izləyicilər. Biraz şəkərli yemə su qatsız ıslanır, biraz da süzməyə və içinə şüyüd doğrayırsınız. Şüyüd doğrayıb bunu qarışdırıb, belə deyərdim, palçıq kimi olur da, sanki saqqız kimi. Elə hündüşküyə verə bilərsiniz. Əziz izləyicə, bu hündüşkanın, belə deyim, həm yaxşı yeyirlər, belə lombultu ilə götürüb yeyirlər, həm də əziz izləyicilər, belə deyim, hündüşkanın ağartı vermək lazımdır ki, hündüşkaya həm vitamindir, həm də yaxşı sağlam edir hündüşkanı. Yəni, bax, belə yemlər verə bilərsiniz. Ondan sonra əziz izləyicilər, şor kalsidir. Hündüşkalı az-az belə qabaqlarına yağsız şor tökə bilərsiniz. Onlar, belə deyim, yesinlər. Yəni, yemlərini belə verirsiniz. Böyüyəndən sonra isə 2 ayınızı keçəndən sonra yenə deyirəm, şəkərli yemlə verə bilərsiniz. Yox, əgər yoxdursa, buğda yarması, qarğadalı yarmasını qatıb, belə içinə də göy doğrayıb, ısladıb, elə o yemdən verə bilərsiniz. Biraz da çörək zat ısladıb və yaxud o qatığın suyu olur süzmə eləyəndə. Bax, ondan zatdan qatıb verə bilərsiniz ki, olsun da, yəni
ağartı olsun. Həmçinin də bax belə göy otluğa buraxa bilərsiniz. O göy otluqda yaxşı otlasınlar. Çünki hündüşkalar otu çox sevirlər və ot onlar üçün vitamindir. Çox ot yeyəcəklər. Onu da qeyd edim ki, əzizləyəcək, hava isti olanda, soyuq havalarda, küləkli, yağışlı havalarda çox hündüşkalar buraxmayın. Onların yerini istəyin. Hündüşka nə qədər yeri isti olsa o istiyə dözəcəkdir. Ancaq bir damcı soyuq oldu, ciyarı zadı soyuq aldı, onun ilə qarşısını alamayacaqsınız. Nə qədər belə deyim, dərman versəz də yenə də xeyri olmayacaqdır. Yəni bax, yemlərini belə verirsiniz. Dərmanlarını isə əzizləyəcək sularına ilk günündən mən 4 dərmanı qatıb verirəm. Oksitetraskilin, Bravasiptol, Supervid və Trimerazin. Yəni 4 dərman: Oksitetraskilin, Trimerazin, Supervid və Bravasiptol. Bu 4 dərmanı qataraq, yəni baytara keyf deyəndə özü hündüşkanın sayına uyğun verir və özü orada qatıb verir. Çünki mən hər dəfə belə deyəndə müəyyən abunəçilərim yazır ki, o dərmanlardan nə qədər qatıb verək. Yəni əziz izləyicilər, bu qarışıq olur. Siz desə o 4 dərmanın qarışığını verin. Baytar özü orada qarışdırıb, yəni qramına uyğun qarışdırıb verir və siz gətirirsiniz yarım litr suya yarım çay qaşığı töküb verirsiniz. Əgər hündüşkanız 2-3 dənəsə, azdırsa, yəni 5 dənə, ondansa onlar belə deyim, hündüşka ilə ördək kimi, qaz kimi çox su içmir. Çalışın təzə verin. Məsələn, bir stakanda qayrın az olsun, ora biraz yarım çay qaşığından biraz az qatın verin. Yəni bu içində həm vitamin olduğundan, həm belə deyərdim, dərmanlar olduğundan, oksitetraskilin, Trimerazin, Bravasiptol hündüşkanı hər bir xəstəlikdən qoruyacaqdır və hər bir xəstəliyə müalicə edəcəkdir. Və əziz izləyicilər, hündüşkanın qurulması üçün 2 ayı tamam oldu. Oksitetraskilin iynəsini vurursunuz. Belə deyim, yağlı 5%-dir. Yəni mən dəfələrlə demişəm, kanalımda da var və ondan yəni yarım qram o oksitetraskilindən vurursunuz. 3 gün döş qəfəsinə. Bu həm belə deyim, hündüşkanın qurulmasına qarşıdır, həm də əziz izləyicilər, hündüşkaları bir çox xəstəliklərdən qoruyur. Hətta xəstəlik olsa onu belə deyim, müalicə edir. Bir də əgər o iynəni vurandan sonra 10-15 gün keçəndən sonra H vaksini vurursunuz 2 ay ilə bir keçən hündüşka ballarına. Ondan sonra əziz izləyicilər, belə deyim, 3 aydan bir hündüşkalla onu vurursunuz da, yəni o H vaksinini vurursunuz. Və əziz izləyicilər, yəni bundan sonra belə hündüşka zat elə xəstəliyə yoluxmur, yəni o iynələri vurandan sonra. Onu da qeyd edim ki, yerini isti eləmək lazımdır. Əgər soyuq oldu, hündüşka belə deyim, gedəcəkdir də, yəni xəstələnib öləcəkdir. Ona görə hündüşka istini çox sevən belə deyim, quşdur, ev quşu. Ona görə onun yerini isti eləyin. İsti oldusa o bütün belə deyim, zada yəni xəstəlik zad elə çox tutmayacaqdır. Bir də əziz izləyicilər, 2 ayından sonra qurd dərmanı verirsiniz. Yəni kanalımda bu haqda danışmışam. İnşallah gələn videolarımda da hündüşkalara hansı qurd dərmanlarını vermək lazımdır, o haqda danışıb məlumat verəcəyəm. Yəni Zagrosdur, Albetdir, bax bunlardan yeminə zada qatıb verirsiniz. Hündüşkaların bu qurdunu tökür. Bir də sarımsaq, misal üçün bax belə 1 aylıq, 2 aylıq, ya daha doğrusu 2 aylıq hündüşkaya məsəl üçün bir diş belə ortabab sarımsağı belə 3-4 yerə bölüb uduzdura bilərsiniz. Sarımsaq onların həm qurdunu tökəcəkdir, əziz izləyicilər, həm də sağlam eləyir, tükləriniz adı belə parıldadacaqdır. Sarımsaq çox faydalıdır hündüşka üçün. Həmçinin də böyük 2 aylıq hündüşkalla xırda doğrayıb qabaqlarına soğan qoya bilərsiniz. Hündüşka həm soğanı çox sevir, yaxşı yeyəcəkdir, həm də soğan onun bütün qurduna zada tökməyinə belə deyim, mane olur. Yəni belə edin, özünüz də nəticəni görəcəksiniz. Yəni bax belə əziz izləyicilər, hündüşkalarla bu qaydada baxsınız, yerlərini istəyirsiniz, dərmanlarını vaxtında verirsiniz və yemlərini yaxşı verirsiniz. Hündüşkalarınız belə deyim,
çox yaxşı sağlam böyüyəcəkdir. Yəni mənim kanalımda var hündüşkaların qızıl baxılma qaydaları, girib orada da baxa bilərsiniz. Nə qaranlıq qazində ola bilsin ki, hansısa dərman haqda, hansısa belə deyim, fikir haqda, xəstəliyi haqda nə isə unutdum bu videoda. Digər videolarımda, çox gedən videolarda məlumatlar daha genişdir. Girib orada da baxa bilərsiniz. Bax belə əziz izləyicilər, bugün də istədim bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuza da like qoyun. Çünki biri-birindən gözəl faydalı videolar gəlir. Sağ olun əziz izləyicilər, salamat qalın.